Cocuq Mərcanlı məktəbləri Abşeronlu dostlarını doğma Cəbrayıldə qarşıladı. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbi müəllim və şagirdləri Cəbrayıl rayonunun işğaldan azad edilmiş Cocuq Mərcanlı kəndinə səfər ediblər. Məktəblə yaxından tanışlıqdan sonra iki təhsil müəssisəsi arasında qardaşlaşma haqqında saziş imzalanıb. Sazişi hər iki məktəbin direktoru imza atıb. Cocuq Mərcanlı Məktəbinin direktoru Zamin Həziyev məktəblərin qardaşlaşmasını xoş hadisə adlandırıb. O qeyd edib ki, biz çox sevinirik ki, Xırdalan Məktəbi ilə bundan sonra birgə fəaliyyət göstərəcəyik. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Cəmalov isə qardaşlaşan Xırdalan və Cocuq Mərcanlı Məktəblərini bir-birləri ilə daim əlaqə saxlamağa, dostluğun, qardaşlığın bariz nümunəsinə çevrilməyə çağırıb. Qardaşlaşan məktəblər iştirak etdikləri layihə çərçivəsində keçirdikləri xoş saatları heç vaxt unutmayacaqlarını deyiblər. Sazişin imzalanmasından sonra şagirdlər Prezident İlham Əliyevin tapşırığına əsasən Cocuq Mərcanlı kəndində inşa edilmiş məscidlə yaxından tanış olub. Səfər zamanı məktəblərə Cocuq Mərcanlıda həyata keçirilən yenidən qurma və tikinti işləri barədə məlumat verilib. Aytəç Mirsəlova, Nizami Rəslov, Kamil Quliyev, Dünya TV.